Prezidentimiz İlham Əliyev Heydər oğlu Şəmkir rayonuna 10 adet su artsan quyusu sərəncam verdi vurulması üçün. 2021-ci ildə dərhal bir dənəsi vuruldu Şəmkirin yeni həyat kəndində. Qalan kəndlərdə buyurur. Kanalımıza müraciət edən Şəmkir sakini Polad Vəliyev bildirir ki, 2021-ci ildə ölkə başçısının göstərişinə əsasən Şəmkirdə 10 ədəd su arteziyan quyusunun qurulması barədə sərəncam verib və dərhal bir arteziyan su quyusu qurulsa da qalan digər kəndlərdə nədənsə qurulmadı. O əlavə edir ki, dəfələrlə bununla bağlı su meliorasiya idarəsinə və aidiyyatı qurumlara müraciət etsə də nəticəsiz qalıb. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Şəmkir rayonunun yeni yol kəndinin sakiniyəm. Deməli 2021-ci ildə Prezidentimiz İlham Əliyev Heydər oğlu, ölkəmizin prezidenti Şəmkir rayonuna 10 adet su artsan quyusu sərəncam verdi vurulması üçün. 2021-ci ildə dərhal bir dənəsi vuruldu Şəmkirin yeni həyat kəndində. Qalan kəndlərdə durdu. 2022-ci ildə artıq quyuları, may ayından bu quyu qazılıb tutarılıbdır. Bunu gətirib motorunu, turbasını, kabelini qoşub quyuya sallanmırlar ki, hələ Azərişıq limit verməyibdir. Odur ki, sizdən çox xahiş edirəm, bizə köməkli eləyəsiniz. Son bu 2 ildə, babada hana, transformator var, o belə deyək. Şkafı var, su qalotu var. Deməli, 10 minlik, bu da hana buradadır. Bu birisi 10 min kilovatlıq ışıq dirəkləri toku, yani kesir oradan, yaxındadır, yani 10 metrada. Bunu Azərişıq qoşmur ki, belə deyək, hala bizə limit verilməyibdir, bizə gəlməyibdir. Nəsə, sərəncamı nəmə. Son bu il yarımda, başlı il yarım demək olmaz, artıq 2 ildir. Müraciət eləmədiyim yer qalmayıbdır. Meliorasiya Nazirliyinə dəfələrlə müraciət etmişəm. Baxmırlar çağrı mərkəzinə, prezidentin idarə etmə mərkəzinə, yəni 11-11 nömrəsinə dəfələrlə müraciət etmişəm. Baxmırlar, bəlkə siz bizə kömək eləyəsiniz. Çox xahiş edirəm, bizə kömək eləyəsiniz. Bax, biz, gördüyünüz, bax, bu bizim əkiləcək yerlərimiz, bizim yeni yol kəndi kişinişlə dolanır. Yani kişini şəkir, yani kişini nəyə nəzərdə tuturam, göy göyərti ilə əkinlə məşğullar. Görürsünüz, yerlərimiz də yanır. Su yoxdur ki, biz məhlələrimizi rahat sulayaq. Bu boyda kəndin, bu boyda əhalinin bir dənə gözünün tikələcəyi yer budur. Üzr istəyirəm, qoy arxımızda çəkin. Bilərsiniz, bax, bu bizim arxımızda arx qufqurudur. Bu da hani arx qufqurudur, yanır. Baxa bilərsiniz, bir damcı su yoxdur ki, bizim arxımızdakı cəhamat ərkinli, tikinli rahat sulasın. Artsan da vurulub da Allah prezidentimizin canına sağlıq eləsin. Biz prezidentimizdən razıyıq. Amma bunu qoşmurlar ki, xəttə ki, Azərişıq hələ limit verməyibdir, nə bilim, bahanələr gətirər. Çox xahiş edirəm, sizdən bizə köməkli eləyəsiniz.